Azərbaycan ordusunun bölmələri mina atanlardan atəşə tutulub. Martın 5-isi saat 15:00-dən Martın 6-sı saat 03:10-dək Azərbaycan ordusunun mövqeləri 19 dəfə atəşə tutulub. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi məlumat yayib. Ermənistan silahlı qüvvələrinin bölmələri Başarqətçay rayonunun Günəşli, Aşağı Şorça, Əzizli, Zəvkənd, Yuxarı Zəğal yaşayış məntəqələri və Çəmbəlik rayonu istiqamətlərində yerləşən mövqelərindən, ordumuzun Daşkəsən rayonunun Astav, Kəlbəcər rayonunun Yellicə, Molla Bayramlı, Yuxarı Ayrım və Qədəbəy rayonunun Göyəli yaşayış məntəqələrində yerləşən mövqelərinə müxtəlif çaplı atıcı silahlardan və minaatanlardan fasilələrlə atəşə tutub Bundan başqa, Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Şuşa şəhəri istiqamətində yerləşən mövqeləri də atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülüb.